Rusiya ərazisi və Kırım Yarımadası kütləvi PUA hücumlarına məruz qalıb. Bu barədə Rusiyanın Müdafiə Nazirliyi məlumat yayıb. Xəbərə görə, Ukrayna ordusuna məxsus 42 PUA adı çəkilən ərazilərdə təhlükə yaradıb. Onlardan 9-u Kırım səmasında müşahidə edilib. 33 aparat isə Rusiyanın hava hücumundan müdafiə vasitələri tərəfindən zərərsizləşdirilib. Bundan başqa Sevastopol şəhərinin dırnaqarası rəhbəri Mikhail Razvajayev dronlardan bir neçəsinin Kırım səmasında məhv edildiyini açıqlayıb.